Bakı şəhərində 4-cü Britaniya Film Festivalı başladı. Festivalın açılışında Mədəniyyət Nazirliyinin nümayəndələri, incəsənət nümayəndələri, Britaniyanın Azərbaycandakı səfiri Karol Crofts, incəsənətə marağı olan insanlar iştirak edirdi. British Council Azərbaycan, Böyük Britaniyanın Azərbaycandakı səfirliyi və Nizami Kino Mərkəzinin birlikdə təşkil etdiyi festivalda Britaniya kinematografiyasının uğur qazanmış ən yaxşı yeni filmləri Azərbaycan tamaşaçılarına təqdim ediləcək. 4-cü Britaniya Film Baharı Festivalında 8 film nümayiş olunacaq. Filmlər ingilis dilində, amma Azərbaycanca alt yazılar ilə təqdim olunacaq. Welcome to the 4th British Film Spring. 4-cü Britaniya Film Baharı Festivalına xoş gəlmisiniz. Bu Azərbaycanda inklüziv mədəniyyəti dəstəkləmək məqsədilə İngiltərə-Azərbaycan birliyi ilə təşkil edilib. Biz hər şeyin birliklə qurulduğunu göstərməyə çalışırıq. Böyük Britaniyanın Azərbaycandakı səfiri Karol Crofts bu tip tədbirlərin Britaniya-Azərbaycan əlaqələrinin qurulmasında önəmli olduğunu bildirdi. Biz inanırıq ki, Azərbaycan tamaşaçısı bu filmləri izləyərkən çox məmnun qalacaq. Bu iki ölkə arasında mədəni əlaqələrin inkişafına xidmət edən bir addımdır. Festival Nizami Kino Mərkəzində keçirilir. Biletlərin qiyməti 2 manatdır. Biletləri Nizami Kino Mərkəzinin kassalarından əldə etmək mümkündür. Festival mayın 6-sına qədər davam edəcək.